Ölkəmizdə də koronavirusa yoluxmada artım müşahidə olunur. Yolxanlar arasında sağalıb evə buraxılanlar da var, ancaq bununla yanaşı vəziyyəti ağırlaşmağa doğru gedənlərin də sayı təəssüflər olsun ki, kifayət qədərdir. Bəs bu xəstəliyə yoluxduqdan sonra nə etməliyik ki, orqanizmimiz daha ağır fəsadlarla üzləşməsin? Əməkdaşımız Ülviyə Kəmran mövzunu araşdırmağa çalışıb, izləyək. Koronavirusun artım dinamikası hələ də qaydalara tamamilə əməl etmədiyimizi göstərir. Pandemiyadan qorunmağın əsas şərtlərindən biri düzgün maskadan istifadə edilməsidir. Araşdırmalar təsdiqləyir ki, payız-qış mövsümündə nəfəs alarkən və danışarkən düzgün seçilməyən maskanın üzə bitişi hissəsində nəm əmələ gəlir. Bu da insanları nəinki virusdan qoruyur, hətta vəziyyəti daha da qəlizləşdirir. Müəyyən maskalar var, çox temperaturu təmin eləyir və tərləmə əmələ gətirir. Amma cərrahi maskalar o xüsusi mühit üçündür. Onlar tam sintetik materialdan hazırlanıb, heç bir fitil effekti yoxdur və onlar xarici havada əlbəttə dona bilirlər, müxtəlif reaksiya göstərə bilirlər. O baxımdan da hesab edirəm ki, qış vaxtı üçün, yəqin ki, indi bu maskaların istehsalına da başlanıb, xüsusi maskalar lazım ki, olan həm sürücülük qabiliyyəti yüksək olsun. Bundan başqa, virusa yolxanlar arasında ağırlaşmaların əsas səbəbini həkimlər səhv təyin edilən müalicə üsulunda görür. Simptomsuz xəstələrə yüksək dozda antibiotiklər təyin olunur, steroidlər təyin olunur. Xəstəliyin yük ağırlaşmasına səbəb bir nömrəli budur. Yəni, orqanizmin immun sistemini, orqanizm hazırlaşır ki, bu yad hüceyrəyə qarşı, cismə qarşı immun sistem hazırlasın, biz sönü sürətdə o immun sistemi öldürürük. Qətiyyən qadağandı. Kör-körənə, nəzarətsiz mayələr köçürdürlər. Bu mayələr ağciyərlərə çökür, onlarda iltihab proseslərinin artmasına, ətraflarda ödəmi yaranmasına səbəb olur. Koronavirus nə qədər təhlükəlidirsə, ondan qorunmağın yolu da bir o qədər asan və sadədir. İmmuniteti gücləndirmək, açıq havada gəzmək və sosial izolyasiya qaydalarına əməl etməklə pandemiyadan yan qaça bilərik. Ülviyə Kamran, Rüfət Əliyev, İTV Xəbər.